Azərbaycan vətəndaşına məxsus və Aksis markası ilə markalanmamış küllü miqdarda tütün məhsulunun Bakı şəhəri Nərimanov rayonu ərazisində yerləşən mənzildə satış məqsədi ilə saxlanılması və reallaşdırılması barədə əməliyyat məlumatı daxil olub. Bununla əlaqədar yaradılan əməliyyat qrupu qeyd edilən ünvanda məhkəmənin qərarına əsasən axtarış həyata keçirib. Axtarış zamanı evin mətbəxində Azərbaycana məxsus Aksis markası ilə markalanmamış müxtəlif adda 128300 ədəd siqaret aşkar olunub. Araşdırmaz amanı binəqədi rayonu ərazisində yerləşən mənzildə də Axis markası siqaretlər aşkarlanıb, daha sonra həmin mənzildən müxtəlif adda 63800 ədəd siqaret aşkar edilərək götürülüb. Fakla bağlı araşdırma aparılır.